Hörmətli şagirdlərimiz, hörmətli tamaşaçılar, hörmətli valideynlərimiz, biz bugünkü gündə öz ənənəmizə sadiq olaraq, çağdaş təhsil komandası olaraq, Respublikamızın ilinci hansı rayonda oluruqsa, şəhidin övladları, şəhidin anası, şəhidin yoldaşları ilə, övladlarına bağlı məqalələr hazırlayırıq. Və həm qəzetimizin xüsus buraxmış olan şumalımızın üz qabığında şəkillərini belə veririk. O cümlədən də onun içərisində övladlar haqqında məqalələr belə dərc edirik. Gördünüz ki, bizim bugünkü qonağımız Lənkəran rayon yuxarı növbədi kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi Kazımızdır. Murad balamız Azərbaycan Respublikamızın şəhidi Kazımov Vüsalın övladıdır. Təbrik edirəm, gözəl balamız səni. Arzu edirəm ki, vətənimizə layiqli olardırasan, uğurların bol olsun, maliyyətlərin bol olsun. İnşallah bugün olsun ki, inşallah sən də vətənimizin layiqli vətəndaş olasan. Və ən yüksək balla ali məktəbə qəbul olsan, gözəl xidmət. Təşəkkür edirik çağdaş təhsil komandası olaraq. Hər zaman biz bütün şəhidin övladları, şəhidlər haqqında məqalələr hazırlamaq bizim borcumuzdur. İnşallah uğurlar bol olsun. Allah təala bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərin anaların qarşısına baş əyirik və onların övladlarına biz Azərbaycanlılar hər zaman borcluyuq. İnşallah. Təşəkkürlər, minnətdarıq. Sağ olun.